Əvvəlcədən hamınıza salamlarımı getirirəm. Bugünləri mən sizə demək üzdə olan qara nöqtələrə qarşı ev şəraitində maskanın hazırlamasından söhbət açmaq istəyirəm. Bunun üçün bizə lazımdır göstərdiyim kimi kağız dəsmal və bir ədəd yumurta. Yumurtanı demək soyuducudan artıq çıxardırıq ki, yəni temperaturası ev şəraitində olmuş olsun. Yəni evin otağının temperaturasına eyni olmuş olsun. Və bu zaman biz yumurtanın ağını və sarısını ayırırıq. Yəni bizə lazımdır bu günləri yumurtanın ağı. Maskanı sürtməmişdən əvvəl iki mərhələni hazırlayırıq. Yəni ki, kağız dəsmalda bir maska şəklində demək onu kəsirik, yəni göz və gözün ətrafını demək düzəldirik və bir də ki ağız hissəmizi. Əvvəlki qaydalar ilə demək maskanı sürtmə qaydasını yerinə yetiririk, yəni ki uzanmış bir şəraitdə bunu edirik, yəni köməkçi olsa daha yaxşı olar. Bugün mən bunu çəkəndə bizə köməkçi olmadı ki, çəkiliş qaydasını tam artıq şəkildə göstərmiş olun. Və uzandıqdan sonra birinci mərhələdə biz yumurtanın ağını üzümüzə çəkirik. Çəkdikdən sonra hazırladığımız demək bu maskanı üzümüzə qoyuruq, yəni sifətimizə qoyuruq. Qoyduqdan sonra yenə də yumurtanın ağını təkrarən bu kağız dəsmalın üzərinə çəkəcəyik. Kağız dəsmalın üzərinə çəkdikdən sonra 15 dəqiqə gözləyirik. Demək bu maska yağlı və quru dərilər üçün nəzərdə tutulur. 15 dəqiqə gözlədikdən sonra isə ehtiyatla bu kağız dəsmalı üzümüzdən qopardırıq. Qopardıqda artıq görəcəyik ki, demək üzdə olan artıq kirlər, qara nöqtələr həmən bu kağıza yapışmış olur. Sonra isə soyuq su ilə üzümüzü yuyuruq. Kanalımıza baxın, abunə yazılın, bizdən ayrılmayın, hələlik bu qədər. Təkrar və təkliflərinizi gözləyirik. Həmişə bizi izləyin, biz də sizlərlə birlikdə olaq. Sağ olun.